Prezident İlham Əliyev Xalq Artisti Niyaməddin Musayevlə bağlı sərəncam imzalayıb. Sərəncam Azərbaycanda estrada sənətinin inkişafındakı xidmətlərinə görə Niyaməddin Cabbaroğlu Musayev 2-ci dərəcəli Əmək Ordeni ilə təltif edilib. Qeyd edək ki, mayın 1-də Niyaməddin Musayevin 80 yaşı tamam olur. Dövlət başçısının daha bir sərəncamı ilə Azərbaycanda heykəltaraşlıq sənətinin inkişafındakı xidmətlərinə görə Akif İzzət Tulluoğlu Əsgərov 2-ci dərəcəli Əmək Ordeni ilə təltif edilib.